Bakıda axtarışda olan şəxs özünü qumbara ilə partladıb. Kanal 13 APA istinadan xəbər verir ki, hadisə paytaxtın Səbail rayonu Badamdar qəsəbəsində yerləşən Maşın Bazarı adlanan ərazidə qeydə alınıb. Axtarışda olan şəxs Maşın Bazarı adlanan əraziyə gələrək özünü partlatmaq istəyib. Həmən şəxs zərərsizləşdirilən zaman o qumbaranı işə salaraq özünü partladıb. Hadisə zamanı 3 nəfər polis əməkdaşı da xəsarət alıb. Hazırda hüquq mühafizə orqanlarının əməkdaşları hadisə yerinə cəlb olunub.